Ömrümün yağışlı günləri başlar. Yağışlı günləri başlar ömrümün. Bu yağan yağışlar, yağan yağışlar. Bilmirəm, nəyini xoşlar ömrümün. Bu gələn payızın suları soyuq, küləkləri hirsli, yağışı incik. Mənim əllərimin sığalı soyu, sənin gözün yaşlı, baxışın incik. Düşür çiynimizə payız yarpağı, elə bil ölüdür, tabuta düşür. Ağaclar hamısı çılpaqda axı, bəlkə də düşən yarpaq buluddan düşür. Bir yalan sevgidən yorulmaq asan, bir ölən sevgini diriltmək çətin. Günəşli günlərdə vurulmaq asan, yağışlı günlərdə unutmaq çətin.